Ne söylüyorsun sen? Herkese salam, yeni bir günlük vloguma hoş gelmişsiniz. Gördüğünüz gibi hatta mənə kömək elədi balaca otağı yapıştırmaqda. Yıldıq hazır, yani o eləyə biləcəklərin elədi. Mən də öz işlərimi gördüm. Yemək falan hazırladım ki, famil indi gələcək. Onun yeməyini verib, ailə ilə ad gününə gedəcəyik. Sinif yoldaşının bugün ad günüdür. Böyük ehtimal orada çəkmərəm. Çünki ailənin olan bir qismlərin bəlkə də çəkdim. Bir sözlə belə famil gəlsin, famili gözləyirəm, onu yedizdirəm, içizdirəm. Ailəni artıq geyindirmişəm, çünki rahat bir paltarlar geyindirmişəm. Uşaq üçün oyun mərkəzinə gedirik. Orada hoplanacaqlar, düşəcək və yəni ciddi geyimə belə də ehtiyac yoxdur. Sənin bütün qutlar içir. Sənin də durukları səni çağırırdı, onu da elə ağlayır heç. Ama onda sen olsun teyze, ben teyze ya. Sen teyze gidersen ama aileyle ben giderim, görsen. Ama onda aynı senin kalır ama onu teyze ya. Sen özün deyirsin değil mi? Ne giyersin sen? Ne kurtka giyeceğim de. İçkardın mı bile? Ne bile? Pis de. Neye pis? Pis de. Ama kolda dişi. Sağ ol. Kalk şimdi. Neye kaşı? Новый шейде. Как всегда старый. А ко а. Пашин белый, да, как. Саца. А. Были кошельки? Белые. Необычные сосуды. Бабушка, блин. Я вся хатровая краска была. Еще не 40 лет. А у тебя старый, как будто обычный, да. Турбит свой он. Турбит за его шеваш цеха. Нормально, ладно. На хорошем шансе. Hazırlandıq biz. Mən bunu belə geyindim. Bunu keçən il yoxsa 2 il bundan qabaq almışdım. Birinci dəfədir geyinirəm. Yupumuşaq qəşəy. Çöldəki havadan da gördüyünüz kimi hava biraz soyuqdur. Əlbəttə içəri isti olacaq, amma hər ehtimal qarşı isti olarsa bunu çıxardım. Есть хорошо. Итак, идем дальше. Как зовут? Алила. Алила, привет. Сколько тебе лет? 8. Отлично. Итак, какая она? Расскажи. Добрая, веселая. Давай что-нибудь еще. Смешная, добрая, веселая, смешная. Как вас будем называть? Мисс Улыбашкина? Да? Окей, давайте попробуем. Мисс Улыбашкина! Второй части команды. Или, подожди, можно назвать ее мисс Милашкина. Милашкина. Нет, Улыбашкина больше. Хорошо, мисс Улыбашкина. Итак, ребят, а теперь вы вдвоем скажите что-нибудь про него. Какой он? Какой он по характеру? Хороший, веселый. Хороший, добрый, веселый. Saat 9-a işləyir, biz indi bu saatı içəri girmişik. Çox maraqlı bir ad günü keçdi. Uşaqlar çox şənləndilər, əyləndilər, oynadılar, tərin suyun içində qalmışdı hamısı.
Sonra uşaqlara, uşağın ad günü olmağına baxmayaraq gələn qonaq uşaqlara hədiyə verdilər. Sonra orada stolun üstündə düzü çəkmədim heç birisini. Çünki düz gəlməzdi, yaxşı olmazdı. Amma stolun üstündə nə var idisa, yəni otaq kiralamışdılar. Ortaya meyvə qarışımı var idi, pindir qarışımı var idi belə qabda. Pizzalar növbə növ var idi, kartuşka qızartması, yəni uşaqlara aid olan nagislər var idi. Sonra kim nə istəyirsə əlavə sifariş verə bilirdi. Yəni çayı, kofesi, kapiçinosu, isti şokolatı, tortu, yəni hər şeyi var idi. Bizim sıralar kimi, yəni kebablar, dolmalar falan yox idi, rus üsulu, amma uşağa aid maraqlı çeşidlər, hamısı öz maraqlı qablarında filan. Gələndə də nə var idisə, hamısı qonaqlar arasında bölündü, yəni stolun üstündəki tort olsun, pizzası olsun, yəni nə qalmışdısa böldülər hamının arasında. Yəqin ki, bugün artıq şey çəkə bilməyəcəm, günün artıq sonudur, saat 9-a işləyir. Bu videonu yəqin ki, sabah davam elətdirərəm. Belə saxlama qablarında hər yə orada olan tortundan biraz neçə nəfər var idi, hamıya böldülər. Sonra pizza, sonra uşaqlar öz paylarına nə yeməmişdisə. Ailə kartuşkasını yemişdi, nagisləri yeməmişdi, ailəyə qoyublar. Pizzalardan qoyublar, tortdan qoyublar, sonra şar filan, yəni nə var idisə, neçə qonaq var idisə, hamısının arasında böldülər belə. Sonra hər gələn uşağa belə hədiyə verdilər. Animator var idi. Çox şey çəkə bilmədim. Oyun verirlər. Onların öhdəsindən gəlirsə hədiyə. Yəni hamısına verdilər əslində. Belə hədiyə verdilər. Sonra da çəkilən şəkillərdən. Bu, bir də bu. Şəkil. Amma əyinləri, başları yaxşı olsaydı şəkli də qəşək düşərdi. Amma hamısı spartinində o qədər qaçmışlar ki, tərin suyun içində ancaq bu qədər yaxşı çıxdı. Bu şəkil altdakı şəkil göstərməyəcəm, çünki orada başqa yad uşaqların da şəkli var. Ona görə də yəni belə. İkinci gündən hər kəsə salam. Evdən salamlamıram sizi. Çünki dünən Ayla sinif yoldaşının ad gününə getdiyi üçün familiya dedi ki, onda məni də kinoya aparın sabahsı gün. Dünənə yox idi. Əslində, dünən olsaydı, ailənin ad gününə familiya kinoya aparacaqdı. Dünənə yox idi. Ona görə də ikisi məcbur olub bugün gətirdim. İndi onlar içəridə kinodadır. Biraz gözlədim ki, görüm xəbər çıxmasa. Sonra mən gedəcəm mağazaları dolaşmayan. Burada neçə saat oturmaq olar. Mağazaları gəzib, seans bitdikdən sonra gəlib uşaqları götürəcəm. Bu toy mağazinin kolleksiyasındandır. 42 razmir 1200-ə. Qəşək bir dənə. Kəmərim bəyəndim belə. Və yanından cibləri var qəşək. Rəngi boz düşür amma əslində. Maraqlıdır. Bu da maraqlı, eyni zamanda qəşək şalvardır. Bu hissəsə biraz gemboldu, amma deyəsəm belə ciblər daha xoşuma gəlir deyə mən cəzb edir. Başa bahçənin belə rumkaları var, biraz maraqlıdır. Göstərməsə. 400 rubləyə. Altıdan alıb belə var. 300 rubləyə. Bunu belə bakallar da var. 7-8 rubləyə 6 dənəsi. Bu da maraqlıdır. 6 dənəsi 7-8 rubləyə. Təkanlar var belə 2 dənəli. Amma bunlar şişə deyil. Plastika kimi bir şeydir. Qiyməti 450 rubləyə. Bu da şişə deyil. 400 rubləyə. Bunu bəzəyə qəşəkdir. 4 dənəlidir, 700 rubləyə. Sonra belə 5-li saxlama qabı var. Ölçü. Bu 2 litrlikdir. 230 rubləyə. Belədir təxmini. Sonra burada qəşək
otaqda qablar var. Mağazanlardan soruşanlar için. Ola bilər, mən tüp çalak istəyirəmirəm. Belə qablar var, sunumluq 2 dənə birdən almaq olar. Maraqlı. Birinin qiyməti 500 rubl idi. Sonra yuxarıda belə türklərin borcan dediyi şişe qablar var, boy boy. Hər qiyməti. Bu qabaqdakı balaca 800 rubl idi. Bunlar başqadır. Bu da başqa borcam. Kaşa bahçı. Bir səlli. Uşaqların məktəb üçün belə yemək qabları var məktəbə qoymağa. 160. Yüz on dokuz. Size biraz moda göstereyim. Bir böyle şalvar getirmişim bura. Niyet ahir vaxtlar meylim böyle şalvarlara düşüb. Belə paltardan heç mi insana heç nə yaraşmaz? Düzdə bir ikisi xoşuma gəldi, amma 3-4 dənəsi böləsir. Heç əynimə gəlmədi. Xoşuma gələnlərin ayaqları uzundur, trapez onu kəstisən vidiydi. Bu bilər də çox torba kimi qaldı. Bu kişi kostümündən artıq qalmış parçanəndi ki. Family bu 4. salondadır. Daha çıxmayıblar.